Azərbaycan Ermənistana uçan Rusiyaya məxsus İL-76 hərbi nəqliyyat təyyarəsini öz hava məkanına buraxmayıb. Azvijnaz xəbər verir ki, bu barədə pilotun danışıqları internetdə yerləşdirilib. İrəvana uça bilmirik. Azərbaycan buraxmır. Uçuş qadağan olunub deyə dispetçer səs yazısında deyib. Sonradan ekipaja geriyə, Soçidəki hərbi aerodroma qayıtmaq əmr olunub. Gecə saatlarında təyyarə Soçiyə eniş edib. Təyyarənin Suriya istiqamətində uçduğu bildirilir.